iqtisadiyyatın tənzimləməsində iki əsas siyasətdən istifadə olunur. Monetary policy və fiscal policy, yəni pul siyasəti və maliyyə siyasəti. Pul siyasəti ilk növbədə faiz dərəcələrinin idarə edilməsi, dövriyyədəki pulun ümumi təklifi ilə əlaqədardır və ümumiyyətlə mərkəzi banklar tərəfindən həyata keçirilir. Mərkəzi bank valyuta məzənnəsi, pul kütləsi və faiz dərəcələrini tənzimləmək vasitəsilə əsasən qiymətlərin sabitliyinin təmin edilməsinə çalışır və inflyasiya proseslərinə təsir göstərir. Pul siyasətinin iki növü var. Expansionary Monetary Policy və Contractionary Monetary Policy, yəni yumşaq pul siyasəti və sərt pul siyasəti. Yumşaq pul siyasəti dedikdə tələbin canlandırılmasına və iqtisadi artımı stimullaşdırılmasına yönəlmiş pul siyasəti nəzərdə tutulur. Yumşaq pul siyasəti yeridərkən Mərkəzi Bank verdiyi kreditlər üzrə faiz dərəcələrini aşağı salır, qiymətli kağızlar alaraq dövriyyəyə pul buraxır, banklara daha çox kredit verir, milli valyutanın məzənnəsinin cüzlaşmasına şərait yaradır. Bu tip pul siyasəti işsizlik səviyyəsinin aşağı düşməsinə, işgüzar fəaliyyət və istihlak xərclərinin stimullaşdırılmasına kömək edir. Bu siyasətin ümumi məqsədi iqtisadi inkişafa təkan verməkdir. Buna baxmayaraq, bəzən hiperinflyasiya səbəb olan mənfi təsir göstərə bilər. Sərt pul siyasəti inflyasiyanın məhdudlaşdırılmasına yönəldilmiş siyasətdir. Sərt pul siyasəti yeridərkən Mərkəzi Bank verdiyi kreditlər üzrə faiz dərəcələrini yüksəldir, malik olduğu qiymətində kağızları sataraq dövriyyədəki pulu azaldır, milli valyutanın məzənnəsinin möhkəmlənməsinə şərait yaradır, banklara kredit verilməsini məhdudlaşdırır. Pul siyasətini həyata keçirmək üçün müxtəlif fəaliyyətlərdən istifadə olunur. Onlardan əsas üçü bunlardır. Open Market Operations, Discount Rate, Reserve Requirements, yəni uyğun olaraq açıq bazarda əməliyyatlar, faiz dərəcələrinin müəyyənləşdirilməsi və məcburi ehtiyat normaları. Pul siyasətinin həyata keçirilməsinin ən çevik və geniş yayılmış yolu olan açıq bazar əməliyyatları dövlət qiymətli kağızlarının açıq bazarda alqı-satqısını həyat eləyir. Bazarda pul dövriyyəsini artırmaq üçün Mərkəzi Bank bazarda olan qiymətli kağızları alır. İnsanlar bu pulu valyuta kimi əllərində də saxlaya bilər və yaxud da depozit kimi banka qoya bilər. Nəticə etibarilə bu dövriyyədə olan pulun artmasına səbəb olur. Bazarda olan pul dövriyyəsini, yəni pulun təsirini azaltmaq üçün isə Mərkəzi Bank, əksinə bazarda qiymətli sənədlər satır. Bu yolla o, əhalinin əlində olan ehtiyac saxladığı pulları toplayır və nəticədə dövriyyədə olan pul azalır. Banklar əllərində yetərincə ehtiyatları olmayanda, depozit qoyanlar depozitlərini geri götürərkən yaranan ehtiyacı qarşılamaq üçün kredit vermək və digər səbəblərə görə Mərkəzi Bankdan borc alırlar. Banklar aldıqları bu borc qarşısında müəyyən faiz dərəcəsində pul ödəməli olurlar. Bu faiz dərəcəsi ingilis dilində discount rate adlanır. Mərkəzi banklar dövriyyədəki pulun ümumi təklifini, yəni pul təchizatını tənzimləmək üçün bu faiz dərəcəsini azaldır və ya artırırlar. Yüksək faiz dərəcəsi bankların pul götürməsini azaldır. Bu bankların ehtiyatlarının azalmasına və nəticədə dövriyyədə olan pulun azalmasına səbəb olur. Əksinə, aşağı faiz dərəcəsi bankları borc götürməyə həvəsləndirir, bu ehtiyatları artırır və nəticədə dövriyyədə olan pul miqdarı da artır. Banklar depozit kimi qoyulan məbləğlərin müəyyən hissəsini ehtiyat kimi saxlayır, qalanını isə kredit verərkən istifadə edir. Bankların depozitlərdən əldə olunan pulun ehtiyat kimi saxladıqları hissəsi reserve ratio adlanır. Mərkəzi bank həmçinin banklara minimum məbləğ təyin edir, hansı ki banklar ən azı həmin məbləğ qədər ehtiyat saxlamalıdırlar. Buna isə ingilis dilində reserve requirements deyilir, yəni məcburi ehtiyat normaları. Bu təyin olunan minimum normanın artırılması reserve ratio-nun artmasına və dövriyyədə olan pulun azalmasına səbəb olur. Çünki artıq qoyulan depozitlərin böyük bir qismi ehtiyat kimi saxlanılır və dövriyyəyə buraxılmır. Əksinə, bu normanın azaldılması ehtiyat saxlanılan məbləğin azalmasına, dövriyyədə olan pulun artmasına səbəb olur. Pul siyasətinin əsas məqsədi inflyasiyanı idarə etmək, daha sonra işsizliyi azaltmaq və davamlı inkişafı təmin etməkdir.